Qalmaqallı açıqlamaları ilə show gündəminə od vuran müğənninin Nadir Qafarzadə Xəzər televiziyasında yayımlanan 5 də 5 axşam şousunda qonoğlarkən toyə gələn qadın müğənninin ayibını ortalığa çıxarıb. Qalanews.com saytı xəbər verir ki, sənətçi ad çəkmədən hazırda hijab bağlayan bir müğənninin toyə geyindiyi açıq saçlı libasını dəyişdirdiyini bildirib. Yanımda məclislərə gedən bir xanım müğənnisi var idi. Hazırda o başına hijab bağlayıb evdə oturur. Adını çəkmək istəmirəm. İkimiz bir toyda iştirak edirdik. Toya biabrçı bir, bir libasla gəlmişdi. Paltarının yəni ları bütöv açıq idi, amma açıq hissələrinin üzəri tüllə bəzənmişdi. Həmin qadın müğənnini bu libasında görüb onu yanıma çağırdım. Dedim ki, qızım bura toydur, analar, bacılar, ailələr burada iştirak edir, ayıbdır. Get başqa paltar geyin, gəl. Sağ olsun sözümdən çıxmadı. Gedib əynin dəyişib toya yenidən qayıtdı. Nadir Qafarzadənin canlı efirdə bu açıqlaması verlişin aparıcısı Zaur Kamalı mətl qoyub.